Şəkidə bir nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Salman Mümtaz küçəsində qeydə alınıb. Şəki sakini Xəzər Nəbiyevin idarə etdiyi Vaz 2107 markalı avtomobil Akəm Süleymanovun idarə etdiyi Vaz 2107 markalı avtomobillə toquşub. Nəticədə Akəm Süleymanov və bir sərnişin xəsarət alıb. Onlar Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Qəza nəticəsində hər iki avtomobilə ciddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır.